Azərbaycan mədəniyyətimiz o qədər zəngindir ki, hansı sahəsinə baş vururuqsa, bax orada saatlarla bu barədə söhbət etmək olar. Əlbəttə ki, Azərbaycan miniatür sənətindən danışırıq. Bu öz yerində rəssam qonağımız gözəl bir miniatür nümunəsi hazırlayır. Amma mədəniyyətimizin digər parçası, digər bir hissəsi isə Azərbaycan musiqisidir ki, qədim musiqi alətləri məhz hal-hazırda avazını, səsini eşidirik. Bu tütəkdir, səhv etmirəmsə. Bəh, bəh, bəh. Necə zövq almayasan? Bir balaca dinləyək, sonra qonağımı sizə təqdim edəcəm. Abbas Qulu müəllim, ürəyinizə, qəlbinizə sağlıq. Çox sağ olun. Təqdimata ehtiyacı olmasa da, amma biz aparıcı olaraq öz missiyamızı yerinə yetirək. Hal-hazırda istəyirəm, söyləyim ki, bax bu gözəl musiqi səsləndi bizim sənətşünaslıq elmləri doktoru Profesor Abbas Qulu Nəcəfzadənin ifasında. Abbas Qulu müəllim, xoş gördük sizi efirimizdə, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirik. Mən tamaşaçılarımıza bir də xatırladım, Abbas Qulu müəllim bizim zəngin musiqi tariximizin, musiqi alətlərimizin, ümumiyyətlə, irsimizin qorunmasında müstəsna xidmətləri olan dəfələrlə bir neçə kitabın müəllifidir və zaman-zaman biz elə proqramımızda, bax, belə sənətkarlara, Abbas Qulu müəllim kimi sənətkarlara yer ayırırıq. Təkrar edirəm, xoş gəlmişsiniz proqramımıza. Təşəkkür edirik dəvətinizə görə, belə gözəl marifləndirici verilişlərdir. Bayaqdan baxıram, bizim rəssam xanım. Nərmin xanım, bəli. Nərmin xanım orada Təbriz Miniatür Məktəbindən söhbət açır. Bilirsiniz, elə bizim bu alətlərimiz, bir çox alətlərimiz var ki, unudulub, amma biz o miniatür rəsimlərə müraciət eləyəndə artıq onu əyani şəkildə görürük. Görürük ki, bəli. Bəli, və onu sonra bərpə eləyir. Deyək ki, Ərğanun adlı bir alət olur. Ərğanun? Ərğanun. Ərğanun. Bəli. Qətran Təbrizdə də var, Nizami Gəncəvdə də var, sonra miniatür rəsimlərdə onu artıq görürük. Bilirdik ki, oxuyurduq ki, belə bir alət var. Amma görəndə artıq təsəvvür yaranır. Bəli, eskizini çəkirik, sonra bərpə eləyirik. Biz Azərbaycan Milli Konservatoriyasında o aləti bərpə eləmişik. Onu da deyim ki, iki cür Ərğanun adı gedir. Mən Nizami Gəncəvinin yaradıcılığında musiqi alətləri bəhs edən bir kitabçam bu günlərdə nəşr olunub, inşallah təqdimatı olunacaq yaxın günlərdə. Mədəniyyət Nazirliyinin dəstəyi ilə nəşr olunub. Bax, orada onu araşdıranda bəlli oldu ki, Ərğanun adında Nizamin Gəncəvində nəfəs alətindəndir. Daha doğrusu Ərğan kimi tanınır, amma yazıda orada Ərğanun deyilir. Yəni, əvvəl fikir ayrılığı var idi ki, deyirdilər ki, yox, bu telli alətdir. Bir qrupda deyirdin, ayrofonlu alətdir. Amma sən demək, hər ikisini özündə əks etdirir. Bu bizim musiqi tariximizdir. Əsas məsələ ondan ibarətdir ki, biz araşdırmalarımıza davam edirik və bu cür nadir məlumatları sizin də dediyiniz kimi, bəzən rəs məsələlərindən, bəzən uzun illər öncə yaşayıb yaradan bizim görkəmli ədəbiyyat insanlarının əsərlərindən tapırıq və bərpa edirik. Siz çox gözəl bir misiyanı gerçəkləşdirirsiniz. Bax, burada udun səsi gəlir. Udla da bağlı nəşr olundu. Ud Azərbaycan qaynaqlarında. Ən qədim qaynaqlar bizdədir. Bunu gəlişi gözəl söz olaraq demirəm. Faktlar var ortalıqda. Azərbaycanda 5500 illik arxeoloji tapıntı var ud aləti ilə bağlı. 6500 illik gil yazılardan bağlı Enlil Esmə Dağan adlı antik şairimiz olub. Əsərlərində, gil yazılarında udun adını çəkir. Baxın, etimoloji baxımdan da Azərbaycan xalqına məxsusdur. Amma çox təəssüf ki, bizdə tədris olunmur. Belə deyək də, hələlik bir az ÖGE münasibət bildirilir. Çünki
yaxşı olardı tədrisə daxil olmasın. Abbasqulu, bütün parametrlərindən bizə məxsus alətlər. Abbasqulu müəllim, bugün gətirdiyiniz alətlər haqqında istərdim bir balaca danışaq və onların fərqlərini izah eləyək. Az öncə tütəkdə çaldınız, digər musiqi alətləri, hamısı nəfəs alətləridir. Neyin səsi gəldi orada? Neyin də iki növ? Neyin səsi gələndə, bax, bir az əvvəl bax, səsləndi də, uddu, qanun olsun, ney olsun, başqa nəfəs alətləri. Bilmirəm, təbii ki, yaşamamışıq o dövrü, amma istər-istəməz Azərbaycanda o vaxt hakimiyyət və sarayda səslənən musiqi, yəni ən ali musiqi, tutaq ki, Təbrizimizdə səslənən, Ərdəbilimizdə səslənən musiqilər olsun, o vaxt ki, dövlət başçılarının dinlədiyi, tutaq ki, Xətaydan elə götürək, söz sənət aşığı olub, o özü də saraylarında, bax, belə musiqi gecələri təşkil edib. Məsələn, istər-istəməz, bu alətlər, Azərbaycan dövlətçiliyi, bizim sarayda səslənən musiqilər, bu barədə bizə nə deyə bilərsiniz? Mən nəsə o asosiyası gəlir səbirin deyilmə, istər-istəməz. Bəzən olur, düzdür. Saray alətləri, belə deyək, bugünkü dinləndiyi kamera alətləridir. Otaq alətləridir. Amma bir də var meydanlarda səsləndirilən koslar, zurnalar, təbillər, burmalı boru var, düz boru deyirlər, boru var. Karanay kimi. Yəni, o var artıq meydan alətləridir. Bax, Təbriz miniatür rəsim əsərlərindən danışdıq. Orada yetərincə bu səhnələrlə rastlaşır. Döyüş deyil, döyüş gedir. Özü də təbbaz deyiblər o dövrdə musiqiçilərə, hərbi musiqiçilərə, təbbazlar. Bu ilə bağlı Əli Hüseyn Dağlı, Mikail Müşviqin birisi oğlu, sizin də qohumunuz olurlar da. Onların əsərlərində, əl yazmalarında yetərincə bu ilə bağlı çox maraqlı faktlar var. O faktlar haqqında az sonra danışaraq, indi istəyərdi yerə musiqi alətlərindən birində ifanızı eşidək. Hə, bu əlimdə indi nə idi? Neyin də iki növü var? Yəni, köndələn ney? Bu köndələn ney idi? Ən qədimi budur. Bir də üfüqü ney deyirik ki, belə ifa olunur. İndi köndələn ney idi? Köndələn ney idi? Xəqanin də əsərlərində ağzı bağlı neydən gedir söhbət? Bunun bu tərəfi içərdən bağlıdır. Bağlı olmasa, çalışsaq ifa olunmur, səsi çıxmır. Qoyun səsi. Səs var. Cəfər Cəhbarlı, dahi Cəfər Cəhbarlı deyir ki, ney səslənərkən ölünün dirilməməsinə təəccüb eləyirəm. Gördən, böyük dəyər verir alətin səsi. İnsan səsinə də bənziyir, müəyyən mənada. Duyğu da insan səsində olan o duyğu. Və Abbasqulu müəllim, tam əminliklə deyə bilərək ki, bugün Azərbaycan musiqisi doğma Təbrizimizdə də yaşayır. Bəli, bəli. Bilirsiniz, biz tez-tez rastlaşırıq ki, mübahisəli məsələlər yaranır. Deyək ki, dambur deyilən bir alət var. Tambur? Tamburun növüdür. Amma yerli ləhcədə dambur deyirlər. Qax, Zakatala, Balakən. Bu mizrablıdır da o zaman. Bəli, mizrablıdır. O ilə bağlı mübahisəli məsələlər yaranırdı ki, qonşu xalqlar deyirdi ki, bizimdir. Amma Təbriz yenə də Təbriz miniatür rəssamlıq əsərlərinə baxanda həmin aləti əyani şəkildə görürük. Yəni, orta əsrlərdə və yaxud bizim Dastan-ı Əhməd Hərami adlı eposumuz var. Orada da o alət tərənnüm olunur. Yəni, dambur. Faktlar olandan sonra kimlər ki iddia eləyir ki, bu bizim alətdir. Abbasqulu müəllim, siz də çox sağ olun. Bunları toplayırsınız, axtarırsınız, araşdırırsınız. Bax, kimləri isə qeyd elədiniz, kimlərin adını qeyd elədiniz. Bunları gün üzünə çıxardırsınız və mən sizə təşəkkür edirəm bütün musiqiçilər adından bu ayrı. Bizə o tarix sevərlər, belə insanlar adından ki, siz bu misiyadasınız. Səsləri işləyək bu alətlərin səsini, hal-hazırda sizi burada necə deyərlər? Bu hansı alətdir? Balaba. Balaba.
xalçam, naxışlı xalçam, gün tək işıqlı xalçam. Təbrizimin gözəlisən, ay yaraşıqlı xalçam. Laylası qədər əzizdir, doğmadır bu musiqi alətlərində ifalar bizə və sanki uşaqlığımıza qayıdırıq. Çünki elə biz o dövrlərdə də ailəmizdə, evimizdə həmişə bu cür milli musiqi alətlərini dinləmişik, eşitmişik və istər-istəməz milli kökümüz üzərində böyüməyimiz və bugün də bu tarixi qoruyub saxlamağımız, yəni çox xoşdur həqiqətən də. Mən düşünürəm ki, biz çox şanslıyıq elə burada əyləşənlər də canlı-canlı bu alətin səsini eşitmək, nəfəsini duymaq doğrudan da insana çox böyük təsir bağışlayır. Hal-hazırda biz kamançamızı eşidirik. Parça Azərbaycan, Təbriz, Bakı, qoşa paytaxt, orada bir can, burada bir can. Qəlbimizin ən incə tellərini, belə deyək ki, riqqətə gətirdiniz. Alabanda bir xalq mahnısı ifa elədi, getdi ya. Sonra da burada da bir muğam parçası. Şüştər idi. Bəli. Çargah, çargah. Çargah, şüştər, bəli. Biz indi, yəni bizim hər alətin öz səsi, öz dünyası var da. Mən xoşbəxt adamım ki, evimdə 80-dən artıq biri-birindən maraqlı səsləri olan alətləri toplamışam və eyni zamanda asıl elmləri doktoru, professoram ki, bu alətləri həm nəzəri, həm də praktiki öyrənirəm. Sadəcə alıb evdə qoymamışam, bunları istifadə edirəm. Amma həm də öyrədirsiniz Abbas Qulu Bəy. Bəli, bəli. Şagirdləriniz, tələbələriniz. 46 ildən artıqdır. Pedagoji fəaliyyətlə məşğulsunuz, bəli. Abbas Qulu müəllim, neyi dinlədik? İlk olaraq tütəyi dinlədik, o dağlarımıza səfər elədik, balabanımızı dinlədik, özümüzə qayıtdıq. Kamançamız bizi titrətdi, deyir, sənsiz qəlbim sızlar bir kaman kimi, sızladı qəlbimiz. Bir qara zurnamızdan bir çağırış eləyək. Hansı ki, mən deyərdim, bir ayağa qalsaq. Mötəbər tədbirlərdə, ildə, obamızda. Bəli, biz onun səsini hər zaman eşmişik. İndi dinləyərək, ruhumuz birləşəcək. Göydən məhəbbət yağar, bayram, bayram axşamlarında. Təşəkkür edirik. Bax, bayram gecələrində, əlaxsus Noruz bayramında,
bax belə mahnılar, belə musiqilə çağırışlar, bəli qurşaq tuturdular güləkçilərimiz. Göydən məhəbbət yanar bayram axşamlarında söylədi Ramiz Bilişin. Xalq musiqisi üzərində Səbinə yazılmış mahnısıdır. Mən bizim başımız qarışıqdır bizim dəyərli qonağımızdan. Digər əziz qonağımızı biz unutmayaq. Nərmin xanım necədir işlər? Nərmin xanım bugün bu cür musiqi sədaları altında insan necə ola bilər burada? Çox gözəl. Gözəl bir miniatür nümunəsi yaradır. İstəyərdim elə buradan tamaşaçılarımızı biraz da yaxından göstərək. Bitti iş yoxsa? Yox, hələ davam edir. Bitti, boyalar daha qurumadığı için. Mən rəsmini balaca çorlaya bilərəm. Problem yox. Təbii ki, bunu bərpa etmək Nərmin xanımın əlində. Su içmək qədər asan. Bəli, bəli. Çok güzel Nermin Hanım. Nermin Hanım bir şey rica etsem sizden bilmirəm mani olmayayım işinize. Buyurun, tabii buyurun. Ki sizin öz fikriniz var. Bu musiqi aletlerimizden deyir şəkilimi çək uzaqdan da qara zurnanın səsi gəlsin. İndi onu siz canlandıra bilərsiniz mi? Eğer mümkün olsa bir aletlerimizden bir səda, bir səs, bir ştirix. Əlavə, əgər mümkün olsa. Yaxşı, ama yenə deyirəm, o siz öz işinizi olar. Pozmamaq şərtində. Kompozisiyaya çok güzel yarışacak. Məncə də Səbinə. Elbette olar. Və teşekkür orada edirəm. Nərmin xanımın toxunuşu olacaqsa, deməli, daha da mükəmməl şəkildə biz musiqi alətləri demişkən, Səbinə, elə bir sirdir ki, istərsə bəz bilmirəm, bəlkə mən musiqiçiyəm, ona görə dəqiqliyinə varıram. İstərsə bəz bizim filmlərimizdə, hansı ki bir kiçicik bir parça olub, məsələn, Nəsimi filmi 1973-cü ildə lentə alınır və orada bir səhnə var, qızlar əylənirlər, orada bir Tofiq Quliyev bəstəsi var. Dedim, əla nədir? Dedi, gözümdür. Dedim, şəkər nədir? Dedi, sözümdür. Dedim, alma nədir? Dedi, üzümdür. Dedim, öpməliyəm, söylədi, yox, yox. Zeynəb xanın ifasında bu mahnı. İstərsəməz o alətlərin gözəlliyi, o zamana bizi aparır. Sanki bir o zamanın maşını var, filmlərdə də göstərirlər, maşınla vrimiyi. O Rus filmlərində var idi, Sovet filmlərində. Baxın, alətlərin ahənginə baxın. 3-4 alət ifa edir. Artıq mahnı səslənmədən. Bəli. Tarix sözüm deyir. Alətləri, bəli, artıq mahnı haqqında fikir formalaşdı. Dedim alma nedir, dedim üzüldüm. Dedim ütmeliyem, söyledi yok, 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 yok. Heh, Namik teşekkür edeyim sana bu musikiye göre. Tofiq Quliyev ele güzel yazıp bütün Azerbaycan'ı, Azerbaycan musiqisini, hətta orta əsrlərdəki Azerbaycan musiqisini bütün incəlikləriyle, bütün gözəllikləriyle Zeynəb xanım da Allah can sağlığı versin, elə gözəl oxuyub ki, dən-dən. Yəni, fikir verirsiniz, musiqi alətlərinin spesifikası səsdə özünü göstərir. Çalmışam, oxumuşam. Sevirəm bu mahnını. 74-cü ildə Daim Yasəf Eyvazov ifa edir. Bu kino üçün yazılan variantını. Mən də ifa eləmişəm gücümüz nisbətində. Çalışırıq da indi öz postumuzda. Bax, bunları yaşadaq. Siz necə, bax, gözəl bir irsi, mən deyərdim, yaradırsınız və irsi qoruyub yaşadırsınız. Bir alətimiz qaldı. Aa, nə gözəl. Bəlkə onu səsləndirək sonra. Olar mı? Səsləndirək. Deməli belə, uşaqlar, qulaq asın. Yox, bir əsə. Qoy, onu da ver özüm də səsləndirir. Buyurun, buyurun. Bax, bunlar barmaqlara keçirilir. İspanlarda kastaniyet olur, rəqsdə. Sanki ona bənzədi biraz o, keçirilir barmaqlara. Bizdə buna şinci deyirlər. Klasik şairlərimizin əsərlərində də. Eyni zamanda təbbazlardadır. Bunun müxtəlif növləri olur. Ölçüləri də olur. Bəli, böyük, orta... Kiçik, bu da piccolo synth-dir. Bu ne? Abbasqulu bəy, bu alət kifayət qədər qədimidir deyəsən, hə? Çox qədim alətdir. Ən azı bunun, ən azı 500-600 illik tarixi var. Bunu mənə Xızıdan gətirib verdilər. Bir tayin gətirmişdilər. Dedilər, bax, o da bilmirdi alət. Bir dənə, bax, gör bu nədir? Bəli. Dedim, bunun bir tayda olmalıdır. Dedilər ki, hardan bildin? Deyirəm ki, bu qoşa olur da, bu sincidir, bu alətdir. Dedilər, bunu özümüzdə istədiyi saxlayaq. Dedim, ya bunu da apar ona. Bunları bir-birinə ayırmaq olmaz. Firdun Qurbansov gətirmişdir. Aa, nə gözəl. Orkestrlərdə bu işlənilir. Bəli, orkestrlərdə var. Amma bunun
siz gördünüz də səsin. Yəni bunları orta əsrlərdə həfcuş deyilən 7 komponentdən orada qızıl var, gümüş var, nə bilim latun var, bürünc var. Müxtəlif 7 dənə onu əridib hazırlayırlar. Biri olmayanda o səsi vermir. Baxa bilərəm amma. Buyurun, buyurun. Tarixə toxundu, ne sən? Bəli, bəli, hal-hazırda tarixə toxunuram. Kifayət qədər ağırdır. Çox istifadə olunan alətdir. Yəni, sinci deyirlər. Bu Avropada, yəni Rusiyada da işte, bayaq siz dediniz tarelka. Onlar elə tarelka adıyla. Tarelka bənzədiyindən. Amma bizdəki daha gözəldir və daha etnik təsir başlayır insana. Etno təsir başlayır. Bir de bizim buradaki, bayaq biz danışdıq ki, Təbriz, Güney Azərbaycandakı alətlər. Ümumiyyətlə, biz tədqiqat aparanda o taylı, bu taylı Azərbaycan ərazisində. Çünki bunlar yalnız bu tayda araşdırma aparsa, bütün Azərbaycanımızda, onda natamam olacaq. Apardığımız araşdırmalar, deyək ki, məsəl üçün, Həmədan yaxınlığında 7-8 min illik gilqab tapılıb. Onun üzərində bir çox alətlərin əksi verilir, həm də ifaçıların. Bundan qədim dünyada onu orkestrin ulu babası adlandırırlar, həmin o tapıntı. Dünyada belə bir unikal tapıntı yoxdur ki, var, ondan da qədim var, amma tək alət. Amma burada 7-8 musiqiçi. Sanki heyyət. Bəli, bəli, ona görə dillətdirmək arası dillər ki, orkestrin ulu babası. Ulu babası, hə. Daha sonra böyüyüb, böyük bir heyətlə orkestr şəkilində çıxartamışaq. Buradakı alətlərin ki, hansın ki biz gətirmişik burada, çox da alətlərimiz. Mənim əlimə yerləşəndə iki əlim var. Siz qeyd etdiniz ki, evdə 80 alət var. Bunların hamısının bizdə əlimizdə vəsiqəsi var, pasportu var. Ki bu Azərbaycan xalqı, bax, zurnadan danışdıq, hər yerdə yazıq. Bu zurna gedir, yoxsa qara zurna? Qara zurna o ləqəbdir, tütəyə də biz deyirik ki, çoban tütəyi. Balabana deyirik, yastı balaban. Yastı balaban. O ləqəb kimi işlədir, amma alətin adı balabandır. Rəsmi olaraq balaban, rəsmi olaraq zurna. Zurnanın da vətəni Azərbaycan sayılır. Yəni, 3500 illik əlimizdə arxeoloji fakt var. Mingəçevir yaxınlığında tapılıb. Ötən əsrin əvvəllərində su elektrik stansiyası inşa edən zaman. Orada bir iki kənd səhvələmirəmsə. Qazıntı aparanda görürlər qəbirlər çıxır. Qəbir görsənmir ha. Sonra saxlayıblar ki, yerin dəyişiblər. Deyiblər, burada bir qədim qəbirsanlıq var. Filmdə də toxunur ona. Bir qalan sevi filmində də toxunur. Qəbirlərdə də əksəriyyətində maddi mədəniyyət nümunələri çıxırmış. Yəni, bu nədən ibarət? Adam fikirləşək ki, zurnanın prototipi qəbirdə nə gəzir? O vaxtı sənətkarlar dünyasını dəyişəndə, tutaq ki, bərbərdirsə, dəlləkdirsə, onun qayçısı, ülgücü, nələrin də yanır. Və sual yaranır ki, 3500 il bu zurna necə qala bilər? Əvvəla, o zurnanın prototipidir, maral buynuzundan hazırlanır. Biz də tarix muzeyində qorunuruq. Həm də onlar, arxeologlar deyir ki, o torpağın üzərində dəliklər var idi. Hava ki, sirkulyasiya edir. Bəli, bəli. Ona görə salamat qalır. Qalır. Abbasqul müəllim, çox sağ olun. Çox əfsus ki, vaxtımız sona çatır, amma sizin söhbətinizdən doymadıq. Hər cümlənizdə tarixə əsaslanaraq bir fikri irəli sürürsünüz. Minnətdarıq sizə. Tamaşaçılarımıza xatırladaq ki, bu dəqiqələrdəki qonağımız sənətşünaslıq elmlər doktoru Prof. Abbasqulu Nəcəfzadə. Təşəkkür edirik bir daha Abbasqulu müəllim.